Tamam. Əla. Deməli, uşaqlar artıq CSS-i müəyyən bir hissəyə qədər gəlmişik. Artıq advanced-da yavaş-yavaş giriş eləməyə başlayacağıq. Flexbox tərəflərinə, grid tərəfinə, real site template-lərlə işləmə, ondan sonra konteynerlər, fərqli telefon device-larına, ölçülərinə uyğun. Bundan qabaq müəyyən qədər öz üzərimizdə real site-də nə yazılırsa, onun üzərində praktikamız olmalıdır. Real site-imizin strukturu necə olur uşaqlar? Hər hansısa bir nə olur? Bəli, header olur. Header olur, headerın içində navbar olur, düzdürmü? Hal-hazırda bizdə məsəl üçün headerın içində çox elementlərim olmayacağı üçün sadəcə nav semantik tagini yazsam bəs eləyər. Məndə bir dənə navbar olacaq. Tamam, headerin əlavə bir hissəsi olmayacaq. Navbarın içində 2 dənə hissə olur. Bir, bunlardan logosu olur, bir də nə olur? Müəyyən bir menyumuz olur, düzdürmü? Müəyyən bir menyumuz olur. Buna da deyərik ki, tutaq ki, bizdə olsun. Nə olsun? Menyu hissəsində nə olur uşaqlar? Home olur, about olur. Ondan sonra kontakt olur, düzdürmü? Və s. və s. Bir də gedib buradan ürəyimiz istəyən bir logo götürərik. Logo götürərik. Buradan bir dənə transparant seçmək üçün nə edirəm? Yadınızda. Buradakı toollardan transparantı gedirəm, vururam. Hansı loqonu istəyirsiniz? Ürəyiniz nə istəyir ola bilər. Bundan bir dənə götürürük, sevməyəcəz. Mentor, online, CSS, 3, save. Attım bunu bura. Tamam. İndi uşaqlar, bizdə bir image var. Bu olsun. Adına da qəşəngcə name eləsək. Logo. Logo webbi. Webbi formatındadır. Super. Logo webbini gəldim, attım bura. İndi bizim həddindən artıq çox çatışmazlıqlarımız var. 100% ki. Yəni, birinci dərəcədə promo olaraq başlasaq, heç bu ölçüləri və s. qoyuram qırağa. Görün bu şəkil buradan nə qədər aralıdır. Nə bilim, bu menyuların bizdə, yəni default olaraq sıfırlanmayıb. Qabağında bir hər hansısa nəyi var? Style var da. Bu, yadınızda bunun nə idi type-ı? Nə idi bu? Disk, yes. Bunları sıfırlamalıyıq. Ona görə birinci biz sıfırlamaq birlikdə reset CSS, düzdürmü? Ya hər hansısa bir ayrı fayl açıb reset CSS yazırsınız, onu bura qoşursunuz, ya da ki, statik olaraq burada gəlib yazırsınız ki, nə? Reset CSS-də nəyə fikir verirsiniz? Nə yazırıq burada? Reset edilmə. Hamısına aid olsun. List style-la. Reset CSS-də başqa nə yazılır? Box, styling, border box. Birinci padding sıfır. Aysa olun. Paddingdir, mergingdir. Bunları sıfırlayırıq. Hə ki, bunlar artıq gedib yapışsın statik olaraq qırağa. Və box sizing, border box. Aysa olun. Box sizing, border box. Burada problemlər gördüm. Box sizing, border box neyini yer bizdə uşaqlar tam olaraq? Overflow'un qarşısına alır. Overflow'un qarşısına alır. Tamam, necə bir overflow? Tam olaraq bunu istəyirəm ki, siz eləmənim istəyirsiniz ki, yəni ömrü boyu yadınızdan çıxartmayasınız. Nə barədə deyirəm? Baxın, tutaq ki, bizdə bir div var. Bizdə bir div var. Bu divin ölçüsü, tutaq ki, deyək ki, bunun klası nədir? Bunun klası boxdur. Buna da gedib deyirəm ki, sən boxun ölçüsü olacaq width 50 piksel, height 50 piksel, ondan sonra sağlam. Background color-da olacaq belə bir rəng. Tamam. Gedək bu boxumuza baxaq. Tamam, bu boxumuz burada dayanır. Uşaqlar, baxın, bu boxumuz indi overflow-un qarşısına alır nə deməkdir? Tutaq ki, burada mən birinci qutuyam. Yazısı olsun da. Tamam, gördünüz, müəyyən qədər heç sığmadı buna. Gedək biraz da ölçüsünü böyüdək. Deyək ki, 150-150 həm də tam qəşəng görsənsin. Belə açsaydım. Sol, mən birinci qutuyam. Tamam. Heç mənə də ehtiyac yoxdur. Birinci qutu. Bax, belə yazaq. Hə. İndi burada. İndi mən müəyyən qədər hal-hazırda box sizingimi bağlayıram. Box sizingimi bağlayıb mən bu
İstəyirəm ki, yazı müəyyən qədər boksumun kənarından aralansın. Nə verməliyəm buna? Heading verməliyik. Padding verməliyəm. Ay sonu, padding verməliyəm. Bunu padding verdikdə deyirəm ki, tutaq ki, hər tərəfdən 20 piksel padding olsun. Nə oldu? Həqiqətən yazı aralandı. Amma nə problem var? Ama bu böyüdü. Ama box'u büyüdü. Yəni boksu böyüdü. Yəni biz statik olaraq bunu təyin eləmişdik neçə? 150-nin 150. Hal-hazırda 20 piksel hər tərəfdən olduğu üçün sol sağ 20 piksel. Bu elədi bunun vitini 190. Height-ı da elədi 190. Baxıram hal-hazırda 190-190-a bir qutum var. Bu olmamalıdır uşaqlar. Çünki biz hal-hazırda gördüyümüz üzrə məsələn Figma bir template-in üstündə işləyirik, Figma template-in üstündə. Orada verilib ki, səndə tutaq ki 200-200-ə bir element var. Sən oturub hesablayasan ki, mən buna 20 piksel padding versəm, gərək bundan 40-ı çıxım 160 piksel, 160 piksel yazım elementi. Yox, bunu hesablamalı deyil. Yaxı ona görə bunun qarşısını almaq üçün bizdə box sizing border box deyə bir şey var. Baxın bunun fərqinə, bunu açmaqla bağlamağa. Biri var içəri çölə doğru böyüdür elementi. Biri də var paddingi içəri doğru verir. Yəni ki, baxın paddingi görün hal-hazırda hara doğru verir? Yazını itələyir sadəcə, elementi böyütmür. Düzdürmü? Bu da ki, bizim box sizing border boxumuzun gətirmiş olduğu özəllikdir. Yəni ki, overflow, buradakı overflow mənası budur. Aydın oldu hamıya? Super. Aydın oldu uşaqlar. Səs eşitdim. Əla. Şu. Bununla bağlı problemimiz qalmadısa, başqa reset CSS-in içində nə verilir? List style'ından əlavə, məsəl üçün, mən də Nav-da bu menu taglərim adətə olur nəyin içində? Link taglərimin içində, düzdürmü? Bunlar hər hansı bir yerə gedirlər. Bunları bir dənə tək-tək bağlayaram. Sən bağlan, sən bağlan, sən də bağlan. Tamam. Bu link taglərim statik olaraq məndə gəlir alt xəttlə və müəyyən bir colorla. Düzdürmü? Mən gedirəm, deyirəm ki, adətən link taglərimdə müəyyən bir backgroundla istifadə elədiyim üçün gedib deyirəm ki, mən də tamam, A taglərimin text decoration-ı bundan olacaq və color-ı da deyirəm ki, olacaq ağ. Hal-hazırda görünməyəcək, çünki ağ. Qara desən, qara. Tamam. Ağ edirəm, çünki navbara müəyyən bir background verəcəm. İndi ona gedib ağ eləyərik. Aydın oldu. Bu nədir? Bu isə nested CSS yazılışıdır. Görmüş olarsınız böyük ehtimalla. Necə yazılıb? Əla. Nested CSS nədir? Artıq sən iç-içə CSS yazırsan. Çünki hər şeyin içində 2 A tagləri deyəndə, bu bütün A taglərlə bunu şamil eləyir. Tamam. Düzdür, bunu belə deyəndə də, belə dedikdə də A taglərinə şamil eləyir. Amma ki, bu şəkildə daha rahat belə görkəm almış olur və bu, məsəl üçün, müəyyən bir struktur quranda daha əlverişlidir. Ondan sonra, bu sıfırladıqdan sonra gedirik biz, yazırıq nəyimizi? İndi navbarımızı yazaq, tamam. Navbarımıza bir background color verirəm. Qara olmasın, müəyyən qədər, məsəl üçün, nə olsun, belə tünd bənövşəyi kimi bir şey olsun, tamam. Qəşəng navbarım olsun. Ondan sonra artıq navbarın içindəki birinci şəkildə imicə, bax, artıq keçirəm içinə, bunun içindəki imicə. Bunu burada yazsaq, məsəl üçün, bu istənilən imicə. Bunu burada yazsaq, navbarın içindəki imicə. Yəni, prinsipi bu şəkildə yazılmış olur. Amma biz onu yazmağa ehtiyac duymuruq. Bir dənə image yazırıq, gedib mən buna deyirəm ki, tutaq ki, sənin vitin olacaq 50 piksel, hətta max vitin olacaq 50 piksel ki, ondan balacaya da getsən, ondan da balacaya get. 50 piksel bəs elədimi? Əslində, loqom üçün polunu bəsdir. Və mən A taglərimi artıq dəyişdirirəm, eləyirəm. Ağ rəngdə, tamam. Birinci qutuyamı buradan, birinci qutumu yığışdırıram. Biz artıq box sizing-ə və s. baxdıq. Görürəm ki, bunlar buradadır. İndi bunları yan-yana salmaq üçün təbii ki, nə edirik uşaqlar? Buradan hansı inline, hansı blok elementdir? Birinci onu aydınlaşdıraq. Bunun özü blokdur. Image. Lilər. Aşın. Onda deməli, hansılara
inline blok verməliyəm. Bir də UL-yə. UL-yə bir də L-yə inline blok verməliyəm. Hə, tamam, mən burada gedib deyəcəm ki, mənim UL-im və L-im nə olmalıdır? Display inline blok olmalıdır. Tamam. İkisinə də bir yerdə verəm rahat şəkildə. Çünki məsələn UL-yə versəm, L-lərə verməsəm, L-lər alt-alta qalacaq. L-yə versəm, UL-yə verməsəm, bununla bu alt-alta qalacaq. Rahat şəkildə olsun deyə ikisindən gedib deyirəm ki, ikisində display inline blokdur. Hə, indi bunları müəyyən qədər tarazlamaq üçün mərkəzə nə edərəm? Vertical align. Bəli, birinci gedib şəklimi əlavə eləyərəm ki, vertical align nə? Nə deyirsiniz? Middle, yes. Və bu özünə görə gedir middle tutur və bunu da middle eləyir. Amma ki tam middle deyil hal-hazırda. Bunun vertical align hal-hazırda default olaraq nə gəlir? Auto gəlir da. Tamam. Auto olaraq avtomatik olaraq mərkəzi tutmağa çalışıb. Amma özünə görə tam mərkəzdə deyil. Özünə görə də tam mərkəzdə olmaq üçün bunu UL-sinə bir dənə də vertical align middle verməliyəm. Hər ikisinə versəm L-yə, əslində L-yə verməyə ehtiyac yoxdur. Amma yenə də ikisinə də məsəl üçün middle versəm tam olaraq mərkəzi. Bunun UL-sinə versəz bəs eləyir uşaqlar əslində. UL. İkisinə də verməyə ehtiyac yoxdur. Tamam. Bu şəkildə olanda artıq tam görürük ki, mərkəzdə gedib dayanır. Bundan bu. Yaxşı, indi bunu sağa keçirtmək üçün. İndi bilirsiniz uşaqlar, bunu eləməyimin təkrar məqsədi nədir? Məsəl üçün biz bunu artıq sağa hər hansısa bir vasitə ilə indi çətin yolla keçirtməyəcəyik. İnşallah flex öyrənəndə flexlə keçirəcəyik. Amma ki flexə qədər müəyyən qədər biz elementlərimizin display-ini öyrənməyimiz lazımdır. Çünki fleximiz flexboxumuz displayimizi flexible eləyir. Yəni displayin flexible olması nə deməkdir? Flexible bilirsiniz nə deməkdir? İngiliscəsində bilərsiniz, əyilən, bükülən, deformasiyaya uğrayan deməkdir da. Biz displayimizi artıq flexible eləyirik. Flexible olmamışdan qabaq displayimiz necə olur? Ya inline olur, ya da blok olur. Ya da ki bizim təyin etdiyimiz üzrə inline blok olur. Inline blok nə deməkdir? Həm inline'ın, həm blokun xüsusiyyətlərini götürür. Yəni ki sən həm yanına element qəbul edə bilirsən, həm də sən müəyyən qədər width tuta bilirsən, end tuta bilirsən. Bu deməkdir. Tamam, birinci dərəcədə mən gedib deyərəm ki, gəl səni qırağa yapışdırmayaq. Nə etməliyəm buna? Nə əlavə eləməliyəm? Padding, margin yox. İndi biraz daha professionallaşırıq da biz. Real site görmüşdən uyğunlaşdırma, daha doğrusu real site strukturuna. Nə keçmişik? Evdən keçmiş olmalıdır sizlə. Transition verə bilərik. Yox, bunu artıq uşaqlar müəyyən bir qaydada dayanmalıdır. Saytlarda necə dayanır? Məsəl üçün məşhur saytımız Turboaza girəndə baxın, hamısı bir nə üzrə dayanıb? Konteyner üzrə dayanır. Konteyner müəyyən ölçülü bir qutudur. Və siz bütün saytınızı ona uyğunlaşdırmağa çalışırsınız ki, saytın dizaynı hamısı bir-birinə uyğun görsənsin. Bəzi şeylərdə konteyner olub, bəzi şeylərdə olmaya bilir. Ona görə konteyneri klassla təyin etməyimiz çox belə məqbul bir şeydir. Ki, yəni sən eyni konteyneri bir neçə dəfə, bir-iki yerdə, yox bir 5-10 yerdə də istifadə edə bilərsən. Məsəl üçün bizim iTicket saytımıza girsək, bir dənə baxsaq bura, bəzi şeylərin konteynerinin olub, bəzi şeylərin olmadığını görə bilərsiniz. Məsəl üçün buradan başlayanda bunun müəyyən qədər konteyneri var. Amma məsəl üçün bu kartlarda yoxdur. Burada baxın yenə konteyner gəldi. Gördünüz? Görürsünüz? Amma burada yenə yoxdur. Tamam. Ona görə konteyner burada yenə var, burada yenə yoxdur və s. və s. Burada ucdan tutan konteyner var artıq. Siz müəyyən bir konteyner təyin eləyib onu işlədə bilərsiniz. Və biz də elə eləyirik. Deyirik ki, bizim konteynerdə adətən çalışın ki, yuxarıda təyin eləyin ki, işlənən bir şey olduğu üçün avtomatik şəkildə görün. Konteyneri gedib nə deyirəm? Deyirəm ki, sənin olsun max width'in statik olaraq birinci gəl statik olaraq width deyək. Statik olaraq deyirəm ki, tutaq ki 1200 piksel. Tamam. Buna tutmaq üçün nə deməliyəm ikinci şəkildə? Nə deməliyəm? Konteynerim hal-hazırda görürsünüz işləmir, width'im işləmir. Əslində işləyir uşaqlar, işləmir deyil. Baxsaq biz, bu həqiqətən, baxın bunu bir dənə alta keçirdim. Bu məsələləri tam başa düşməyinizi istəyirəm. Baxın, bunu bir dənə alta keçirdim. Biz baxsaq burada, konteyner birinci gedib yazaq da, bura yazmamışıq axı. Birinci gedək bura, konteyner əlavə eləyək, düzdürmü? Class, container, tamam. Getdi bura əlavə. Baxın, yenə görürsünüz,
elə görünür ki, işləmir. Amma hal-hazırda gedib bura baxanda millət, baxın, bu nədir? 1200 pikselimdir mənim. Görürsüz? Div konteyner 1200 piksel. Görürsüz burada? Tamam. Səs eləyin uşaqlar. Səssiz olanda işləmir. Əla. Tamam. Margin 0 auto. Bu əslində işləyir. Sadəcə ortasını bilmir. Tamam. Özünə görə də ortamı tutmalıdır. Artıq mən buna gəlib deyəndə ki, sən həmin 200 pikseldən əlavə marginin yuxarıdan aşağıdan 0-dır, amma sağdan soldan autodur. Yəni x oxu boyunca avtomatik olaraq ortanı tutur. Hə, bu ortanı tutur və konteynerini götürür. Tamam. Bu qədər sadə. Ondan sonra gedib deyərəm ki, navbara da müəyyən qədər padding əlavə elə. Bu da olsun 10 pikseli, 0-a bir navbarım olsun. Əla. Buradan da. İndi uşaqlar, mən istəyirəm ki, bunu keçirdim sağa. Nə edərəm? Mən bir dənə font size yazana qədər siz deyin ki, onu nə edərəm? Nə edərəm? Text align verək. Tamam, text align verək. Logonla biraz böyütsək, məncə təşəkkür. Uleyə, tamam, uleyə verəcəm text align. Bir dəqiqə. Buna biraz 55 piksel edeyim, məsələn görüm. Nisbətən. Uleyə gedib deyirəm ki, text align nə? Right. Tutacaq. Nə deyir uşaqlar? Center deyək. Center right. Hər hansısa bir... Center deyirəm. Tamam. Başqa şey var. Center. Tamam. Başqa məsələ bir fikri olan belə tərkib. Tutacaq. Gedib baxırıq ki, tutacaq, tutmayacaq. Səsləri alın. Qoyuram şeyə. Yox, sonra deyək də. Yo, belə istəyirəm. Davay, mərc eləyirik. Oraya. Tutacaq deyənlər 1.5 üst. Getdi. 1.5 kapsın kilməz. Risklidir. Gedib baxıram uşaqlar. Hop! Tutubdu. Girməyənlər qazandı. 1-5-6 oynayanlar qazandı. Aysun. Nə? Mən 1.5 kapsın yazdım. Gəl bir dənə də right deyənə. Right deyib 1-5 üstə oynayana baxaq görək. Right deyən də uduzdu. Tamam. Mən olsaydım start deyərdim. Yəni onsuz da startdadır. Prinsipi işləyəcək. İnşallah bu niyə tutmur? Niyə tutmur sizcə? Tamam. Text əlavə. Mən blok verim şey yapsam. Sağ ol. Aysun. Display inline block vermisənsə, bu UL, bu UL gedib baxsan, artıq özü qədər yer tutur. Tamam. Özündən artıq yer tutmur. Və sən bu UL-nin içində, baxın indi UL, hanı UL? Baxın, görürsünüz UL-ni. Nə qədər yer tutub? 153 pikseldə bir yer tutub, heç bilmirik. 153.99. Sən bu UL-nin içində gedib deyirsən ki, text align right. Onsuz da bu text align right-dadır da, yəni söykənib divara. Düzdürmü? Yəni bunun müəyyən qədər uşaqlar ölçüsü olmalıdır ki, bu gedib ora söykənə bilsin. Aydın oldu. Sən buna gedib desən ki, bunun ölçüsü tutaq ki, nə qədər? Tutaq ki, deyirəm da, 700 piksel gəldin dedin. Gedim deyim ki, text align right. Baxaq. Gedirmi? Gedir. İndi gedir. 100% ki, gedir. İndi sən buna 900 dənə, nə bilim, otur paputu hesabla səhərdən axşama qədər 1100, 1150, nə bilim nə. Belə eləyəsən bunu? Yox. Bu biraz dediyim kimi paputu üsuldur. Yəni bunu yoxla alınmasın, bunu yoxla alınmasın. Yox. Biz biraz işimizi metrə ilə tutaq burada. Yəni ki, width-də uşaqlar, məsəl üçün 100% deyə bir şey var. Tamam. 100%-də artıq görürük ki, sığmır, düşür altına. Tamam, 100%-dən müəyyən qədər az lazımdır. Mən gedib deyərəm ki, bax, mənim 55 piksel budur, müəyyən qədər də qıraqdan konteynerim var deyə, məsəl üçün, tutaq ki, deyək, neçəsə də piksel oradan var. Məsəl üçün, 100%-də siz cut deyə bir şey bilirsiniz CSS-də. Calculate. Olsun. Deyirəm ki, 100% çıxılsın, 55 piksel olmayacaq. Müəyyən qədər də yer çıxır, tutur qıraqda. Təxmin olaraq, məsələn, 65 versəm, oldu mu? Artıq bu paputu deyil. Yəni, bu təxmini olaraq logomuza görə hesablanmış bir şeydir və əlimizdəki imkanlardan maksimum dərəcədə səliqəli kod bu çıxa bilir.
55 desəm, böyük ehtimalla yenə aşağı düşəcək. Çünki müəyyən qədər buradan da məsafəmiz var. Əslində 60-ın özünə tutub. Elə 65 piksel də oradan məsafə. 60 piksel. Tamam. Gördünüzmü? Bunun özünün də ölçüsü var axı müəyyən qədər. Tamamdır. Bunun özünün də ölçüsü var, bunun özünün də ölçüsü var. Onu da hesaba qatmalıyıq. 60 piksel. Hə, artıq mən gedib deyərəm ki, sən öz aranda da bir dənə margin right-ın olsun. Amma lilərimin zəhmət olmasa, UL ilə li ikisi də bir yerdə yox. Bir də UL-ni yuxarı keçsəz daha gözəl olur. UL birinci başda, UL ilə li aşağıda, sonra da li bir dənə aşağıda. Li-ni bir sətr yazacağıq, bəsimizdir. Li-ni UL-nin içində yazaq da mesela. O da gözəl, o da gözəl bir şeydir, o da gözəl bir şeydir. Nə right? Margin right. 20 piksel. Gözəl. Hə? Səliqəlidir, məncə səliqəlidir. İndi bir dənə konteynerimizə gedib baxanda sonuncudan da şey deyək, 20 pikseli silək, 0 pikseli deyək. margin right vermişik zaten. Hə, onda elə margin left versək, sonuncudan da 20 pikseli silək. O da olar, o da olar. Sonuncuya tamam. Nə deyirik burada? Burada yazmalı bilirsiniz. Last child idi. Şey. Tamam. End last child. Bir dənə burada nested yazanda burada last child diye bir şey var. Tamam. Bunu da gedib deyirəm ki, nə ilə? Marginlə, margin right-la 0. Bunu burada eləyəndə, aşağıda eləyəndə uşaqlar belə şeylərə ehtiyac yoxdur. Tamam. Bu artıq belə olur. Tamam. Burada da enter ehtiyac var. Birdən baxın. End last child bu şəkildə daha düzgündür. Tamam. Bu şəkildə olur. Amma ki bunu artıq nested CSS-in içində yazanda, nested CSS-in içində hər hansısa bir hover, last child və s. yazanda bu pseudo klasslarımızı bu şəkildə pseudo klasslarımız üçün artıq bu bərabər işarəsi qoyub bu şəkildə yazmaq lazımdır. Aydın oldu? Tamam. Ondan sonra başqa nə eləməliyik? Nə edəcəydim? Bundan sonra nə edəcəydim? Nə deyirdim? Konteyner deyirdim. Nə deyirdim uşaqlar? Nəsə dedim, yadımdan çıxdı. Aşağı düşürdüm də. Nə? Aşağı düşürmüş, konteynerlə bağlı. Hə, konteynerlə bağlı. Konteynerlə bağlı uşaqlar. Ay, sağ ol, sağ ol. Konteynerlə bağlı. Hal-hazırda görün, belə bir biabırçı görüntüm var. Tamam. Çünki niyə? Mən statik olaraq konteynerimin ölçüsünü vermişəm 1200 piksel. Düzdürmü? Və bu, düzdür, biz az da responsiv yazmasaq da, yəni düzgün deyil statik olaraq 1200 işlətmək. Mən gedib deyərəm, nə 1200 piksel? Sağ ol. Max-fit. Düzəldi? Düzəldi mi? Düzəldi. Amma hal-hazırda gedib baxanda, görürəm ki, məsəl üçün max-fit 1200 pikseldir deyə, ondan kiçik olanda artıq gedir mənim loqom və s. yapışır qıraqlara. Düzdür? Mən bunun qırağa yapışmağını istəmirəm. Aydın oldu. Ona görə gedib deyə bilərsiniz ki, məsələn, konteyneri tutaq ki, bununla artıq faizlə təyin eləsək, belə bir şey olmaz. Məsəl üçün 90% deyərəm. Həmişə 90% olacaq. Tamam. Görürsünüz? Amma adətən, məsəl üçün 90% dəqiq bir ölçü deyir axı. Mən məcburam ki, konteyneri təyin eləyim. Birinci max width. Tutaq ki, məndən ölçü istəyirlər ki, konteynerin ölçüsü olsun 1200 piksel. 1200 piksel. Bunu təyin elədim. Bir dənə də gedin deyin ki, width olsun 90%. Tamam. Maksimum width olsun 1200. Tamam. Bu hal-hazırda 1200. Baxın, bu belədir. Baxın, bunu silsək də yenə eyni ölçüdür. Düzdürmü? Çünki maksimum olaraq 1200 pikselə tarazlanıb. Maksimum 1200 pikselə. Yəni ki, ondan böyüyüb 90%-ə keçmir. Düzdürmü? Bildiniz nə deyirəm? Amma ki, bunu kiçildəndə, artıq 1200 pikseldən kiçik olanda artıq nəyə götürür?
90%. Gördünüz? Baxın bura. Yəni bayaq bu 90%im olmayanda bu yapışırdı divara. 90%im olanda burada 90%, 1200 piksellərdə burada çatanda artıq 1200 piksel götürür. Aydın oldu uşaqlar bu hissəsi. Yes. Super. Biz artıq bomba kimi navbar yaza bilirik, gözdən fleksiz və s. İndi millət, gedək bir dənə, artıq bu hissəm hazırda. Bundan məsəl üçün bir dənə də footer düzəldirəm mən sizin üçün. Bunu gedib belə eləyirsən, bunu footer eləyirsən, burada logomu saxlayıram, bunun içində bir dənəlik saxlayıram, bunun içində deyirəm ki, məndə olacaq copyright, copyright, ondan sonra İsayev, tutaq ki, 2025 şirkəti yazalım. Bundan da, indi bunu da gedib bir dənə desən ki, buradan, bunu həm nav üçün elə, həm də footer üçün elə. Baxın, footerum da hazırdır prinsipi. Bu da footer olsun. Footerum niyə bura birləşikdir? Çünki ortasında hər hansı bir content yoxdur. İndi ortaya da bir nə hissəsi? Main hissəsi əlavə edirəm. Bu main hissəsində məndə olar həmişə kimi kartlar. Burada da olar kart. Bu kartın içində də iki hissə olar. Kart, top və kart, bottom. Tamam. Burada məndə olacaq kart topda bir font awesome. Font awesome get. Buradan da font awesome CDN-ə get. Ondan sonra buradan bura gir, buradan yaz user. Buradan free-yə vur. Tamam, səni buradan götür, səni də buradan götür. Copy, ikisini də bağla, davam elə. İndi gəldim bura, mən linkimi kopyaladım. Bunun içinə də bunu kopyaladım. Kart bottomunun içinə də bir dənə H2 verdim ki, kart title 1. Burada bir dənə P verirəm ki, lorem 40. Tamam. Kartın strukturu hazırdır. Tamam. Struktur aydın oldu hamıya. Kartlarım var. İçində bir kartım var. Çünki birdən artıq kart ola bilər deyə kartsız yazıram. Kartsın içində kart top var. Kart bottom var. Kart topun içində bir dənə bu şey var. Icon var. Kart bottomun içində də başlıqla yazı var. Aydındır hamıya? Yes. Super. İndi gedirsən, başlayırsan statik olaraq. Deyirsən ki, kartsın içində, tamam, kart da lazım ola bilər, hər hansı bir şey görə. Bunun içində bir kart var. Tamam. Bunun içində bir kart var. Bunun olacaq, məsəl üçün, maksimum biti 250 piksel. Tamam. Gözəl şəkildə. Ondan sonra, nə deyərsən? Kartın bunun maksimum biti olacaq. Textalign olsun. Center. Textalign Center, onu da eləyərik. Textalign Center hamısı mərkəzə gəlsin. Olar. Yaxşı söhbət. Border verərik. Border verərsən. Border rəng verəndə zaten borderu tutacaq deyə düşünürəm da, düzdürmü? Buna məsəl üçün gedib deyərsən ki, background color olsun. Elə bu göydən olsun. Tamam, tutaq ki. Box shadow verirəm də. İçində color olsun. Əla, box shadow da verəcək. İçində color olsun, ağ. Tamam, hamısı super. Ondan sonra, amma ki, bunun içində artıq gedək deyim ki, kart, topa və məndə kart stilinin müəyyən qədər bir padding olsun, aşağıdan yuxarıdan, biraz da çox olsun. 10VH-ın 0 olsun. Müəyyən qədər, bu qədər belə footerla şeyin arasında qalsın. İndi, bu kartın özündə padding olsun. Tamam. Birinci kart topun özünün, amma kart topla şeyə ayıraq. Kart topun özünün arxa fonunu başqa istəyirəm. Gedib deyirəm ki, background color'ın olsun sənin qara. Tamam. Tamam, bura qaradır. İndi bura müəyyən qədər height əlavə eləsəz uşaqlar.
Tutaq ki 100 piksel daha. Məndə problem olacaq bunu mərkəzə gətirmək. Hal-hazırda flex zad bilmirəm. Vertical align-la da bunu öldürsəm mərkəzə gələn deyil. Tamam. Bunu mərkəzə gətirmək problem olacaq deyə bunu necə həll eləyərik sizcə? Mən buna height vermərəm. Gedib deyərəm ki, ISO. Gedib deyərəm ki, paddingin olsun 40 pikselin tutaq ki 0. Bu da məntiqlidir. Bu çox da məntiqlidir. Həm Font size verirəm. font size 100%. Gedirəm ki, kart top i-yə font size 2 rem. Tamam. Və mən bunun müəyyən bir belə şeyin içində, yumru bir şeyin içində olmağını istəyirəm. Bilirsiniz necə? Mən kartlarım var idi zaten. O task Ya border radius. Varsa birinci border radius yazaram ki, nə qədər yumru olmağı? 50%. Super. Tamam. Buna bir background color lazımdır. Deyirəm ki, elə həmənki göydən. Tamam. Bir də buna nə lazımdır? Contentlə aralanmaq üçün. ISO-nun padding lazımdır müəyyən qədər. Deyirəm ki, 20 piksel olan 10 piksel. Tamam. Müəyyən qədər 20 piksel. Baxaq. Super. Və bu müəyyən qədər ovaldır. Çünki bunun height-ı enindən daha çoxdur. Ona görə enindən paddingi biraz daha çox verərsən. Bura nəyə height verək? Belə də versən düzələr. İkonun özünə. Bax. Tamam. O ikon özünə height vermək artıq onu daraldasan müəyyən qədər. Tamam. Belə artıq tam yumrudur. Ondan sonra kardın özünə border radius verərəm. Baxaram ki, buradan tutmadı. Nə yazmalıyam? Necə? Niyə tutmadı? Overflow edirəm. ISO. Overflow. Çünki rəng üstündən daşır. Əslində qattaladır. Amma rəngə görə biz background color vermişik. O buradan daşır, qırağa çıxır. Tamam. Fiso, yəni başqa bir şey yoxdur. Mən buradan gəlib biraz da bunu mədəni formaya salaram. Gələrəm biraz da card button-dan əlləşərəm. Deyərəm ki, card button-da padding olsun. Hər tərəfdən 10 piksel. Tamam. Fiso, yəni çox da bir şey yoxdur. Hətta yəni paddinginin X oxu üzrə də verək biraz. burada Çox yapışmasın ora. Karts. Bura onu zaten təmizləyəcək. Onu da gedib belə deyərik ki, məsəl üçün bizdə bu kartdan olacaq 3 dənə. Onu ortaya salarıq. Necə ortaya salarıq? Margin auto ilə və s. display inline problem yaradacaq deyə birbaşa gedib deyirəm ki, məndə kartsım, text align center olacaq. Tamam. Kartsım düz yazdım. Yazdım, amma məncə olmayacaq. Olmayacaq. Kartın özünə versək, kartın içindəkilərə verəcək, yox. Yox, bunu yazmalıydıq əslində. Inline block versək, Kartın özünə display inline olur. özü blokdur. Kartın özü blokda lazımdır. Düzdür. 3 dənə yan-yana salaq. Hə, zaten problem olacaq. Məsələn, kartı 3 dənə yan-yana salaq hal-hazırda. Düppədüz. Bax, gedib bura baxsaq, görəsiniz ki, bu alt-alta düşəcək. Çünki niyə? Hamısı 100%lik bir yer tutulurlar. Kartın özünə display inline block versək, bu olacaq nə? Artıq hamısı öz ölçüsü qədər yer tutacaq və avtomatik olaraq da ortanı tutacaqlar. Çünki kartın özündə ölçüsü 100-dür. Super. Və kartların hərəsinə də müəyyən qədər deyərəm ki, margin 0-dan hərəsi bir 20 piksel aralaşın. Super uşaqlar. Əla. İndi biz keçirik nəylərə? Bunlar tamamlandı. Bir dənə də bura button əlavə edəcəm. Button. Bunun içində də işə al. Tutaq ki, bu bizdə yəni belə bir şey düzəldirik. İşə al. Bu hər 3 kart üçün olsa super olardı. Artıq kopyaladıq deyə. Hə, super. İşə al. Əla. Bunun bir də ki, buradan bunların aralaşmaq üçün title-dan, button-ın hansına gedib margin verərəm? Buna versəm, məsəl üçün iki tərəfdən də margin. Hər ikisini aralayar, düzdürmü?
Kart batımın içində deyirəm ki, P var, Ö. Ö yox. Mərcin. 20 pikselin 0-a. 20 piksel çox oldu? Yox, qəşəng oldu. Kartada, buna da, button'a da, kart button'ın içindəki button, buton, tamam. Buna da background color qara verərəm, border radius 10 piksel verərəm, width 100% verərəm, padding 10 pikselin 0 deyərəm. Bir də ki, color'ına da ağ deyərəm. Əla. Tamam. Artıq kartlarım gözəl qəşəng şəkildə ekranda dayanıblar. Super. İndi uşaqlar, mən bilirsiniz nə eləmək istəyirəm. Mən tutaq ki, istəyirəm ki, bu, məsəl üçün, qara çox da yaxşı görsənmir. Statik bir rəng də versək çox da yaxşı görsənmir. Mən sizə, səsim gəlir, burada mikrofonda şey çıxmır. Əla. Buna bizdə gradient var uşaqlar CSS-də. Tamam. Bilirsiniz gradiyenti. Əla, super. Onu da siz mi öyrənmədiniz şey qalmayıb ki? Əla. Gradiyent əlavə eləmək istəyirəm. Gradiyenti əllə əlavə edirsiniz, yoxsa? Əllə öz istədiyimiz seçə bilirik. Ctrl Space-dən də seçmək olur da. Əla. Siz onu da əllə öyrənmişsinizsə, gəlin mən də sizə bir dənə gradiyenti necə rahat şəkildə onu da əlavə edə bilərsiniz, onu göstərim. Baxın, bir dənə gradiyent generator yazırsınız bura. Əllə nə qədər çalışsaq da keçidləri o qədər gözəl eləyə bilmirik. Amma yəni əllə yazılışını bilirsinizsə artıq götürməyiniz problem deyil. Burada ürəyiniz istəyən qədər generator çıxır. Ən xoşuma gələn budur, CSS gradiyent. Buradan götürürəm adətən. Burada görürsünüz bizim gradiyent generatorumuz var. Yəni bunu işlətməyi sizə öyrədim. Bunun linear və radial qradiyentlərimiz var. Radial oval şəklində böyüyən qradiyentlərdir. Linear da xətti şəkildə olan bildiyiniz qədərilə. Burada breakpointlərimiz var. Tamam. Hardan hara, hardan hara. Məsələn, bura bir dənə də breakpoint əlavə eləmək istəsəm, gəlib buradan bir dənə buna belə bir klik eləyirəm. Deyirəm ki, orta dairə tutaq ki, olacaq nə? Məndə sarı təhər. Tamam. Bu şəkildə. Aydın oldu. Ya bunu məsəl üçün biraz tez başlatmaq istəyirəm, gec başlatmaq istəyirəm. Bu məsələn bura elədiniz çox yaxındır breakpoint. Bunu da biraz uzaqlaşdırın ki, müəyyən qədər keçid eləyə bilsin. Tamam. Aydın oldu. Ürəyiniz istəyən qədər rəngi də məsəl üçün buradan seçə bilirsiniz. Ürəyiniz istəyən qədər breakpoint əlavə eləyə bilərsiniz, silə bilərsiniz. Ya, sağdan tamamı seçə bilərik. Bəli, bir də sağdan bu statik. Tamam. Statik qradiyentlərim qoyublar bura ki, bu. Bu da bir də ki, məsəl üçün linear olanda bucağını da seçə bilirsən ki, alt tərəfə, üst tərəfə və s. və s. Məsəl üçün bunda məsəl üçün bunu seçmək istəyirəm. Biraz da bunu məsəl üçün bu çox qaradır. Bunu biraz rəngini açıram. Biraz bunun rəngini açıram. Biraz da məsəl üçün burası çox ağdır. Biraz da bunun rəngini tündləşdirirəm bu şəkildə. Biraz da bunu biraz yuxarıda oluram. Məsəl üçün gedib deyirəm ki, bunu da biraz bu kimi gradiyent idi, zibil yoxdur. Əslində belə yaxşıdır. Bunu buradan nə edirəm? Kopya eləyirəm çox rahat şəkildə. Ondan sonra hansının, haranın background'dan vermək istəyirsinizsə, gedib ora deyirsiniz ki, sənin background olacaq bundan. Məsəl üçün gedib deyək ki, buranın kart topun background'u olacaq bu. Bunun yerinə gedirsiniz, birbaşa olaraq öz background'unuzu verirsiniz. Oldu. Çox da gözəl şəkildə oldu. Ondan sonra, məsəl üçün, istəyirsiniz ki, buttonlarınız da bu background'da olsun. Bunu yığışdırırsınız. Çox gözəl şəkildə buttonlar da bu background'da oldu. Ondan sonra, heç can sağ olun, bu qədər. Yəni ki, gradiyenti bu qədər rahat şəkildə əlavə edə bilirsiniz. Aydındır. Eyni zamanda, məsəl üçün, box shadow keçmişsiniz. Məsələn, box shadow necə əlavə edirik bir karta? Box shadow nə götürür? Bir rəng götürür. Nə götürür uşaqlar? Bax ki, deyərsən ki, nə? Bir şey soruşmaq. Buyur. Dərs təxminə qədər vaxt aparır? 10 dəqiqəyə, 15 dəqiqə olmuş ki. Yaxşı, problem yoxdur. Tamam.
Bir məsəl üçün box shadow əlavə edirsiniz. Box shadow əlavə eləyəndə bura nə bildirməlisiniz uşaqlar? Tamam, müəyyən bir box shadow. Burada deyən özünə çıxır. Bir də bulanıqdır. Piksel nəyi bildirir bizdə? Pixel qovunda əydiliyi, Nasıl? transparentliyi. Hə, tutaq ki, nə əlavə eləyək bura? Deyək ki, box shadow 20 piksel. Bir də yayılmağı. Nə qədər deyərik? 30 piksel. Tamam. Görürük ki, hə, belə bir box shadow. Amma ki, spreadi məsələn bir dənə versək 15 piksel. Üçüncü bir dənə də. Aha. Bu da ki, spreadi. Düzdürmü? Yayılmağı. Bunun biraz rəngini açsaq, bu qədər eləyirsək, nisbətən daha qəşəng görsənir. Şöyle biraz fərqli box shadow. Bu 20 piksel, 10 piksel, 10 pikselə deyək çıx qıraqlardan, 15 də bunun 10 piksel x oxu üzrə, 10 piksel y oxu üzrə, yx, ondan sonra da 15 piksel də spread, yəni yayılmalı. Bu şəkildə dedik tutaq ki. Amma ki, məsəl üçün, ürəyim istəyən şəkildə yenə box shadow əlavə eləmək üçün uşaqlar, yəni bu qaydanı artıq bilirsinizsə, box shadow generatorlarından da istifadə edə bilərsiniz yenə. Bura box shadow generator, CSS generator yazanda, CSS box shadow generator. Yenə zibilyon dənə box shadow generatorlarım çıxır. Tamam. Buradan da istədiyiniz istifadə edə bilərsiniz. Məsəl üçün, girək buna, neomorfizm. Tamam. Burada görürsünüz ki, müəyyən qədər radius, distans, shape, bu məsəl üçün buna biraz qaraldaq. Pike qalır. Hə, buradan var. Oy, bu birbaşa. Məsələn, bu yaxşı oxşamır. Başqasını yoxlayaq. Mən buradan da bir dənə işlə. Bu qəşəngdir. Məsəl üçün, buna baxaq. Baxın, müəyyən qədər buradan offsetini, müəyyən qədər buradan offsetini görürsünüz. Blur radiusunu görürsünüz, nə qədər blur olduğunu, olmadığını. Spreadi görürsünüz, nə qədər yayılıb, yayılmadığını. Tutaq ki, bu qədər deyirsiniz. Ondan sonra buradan background color'ını tənzimləyə bilirsiniz və s. və s. Elementin width-ni, height-ni, aktiv, inset, içəri doğrumu, çölə doğrumu onu verə bilirsiniz. Biz məsəl üçün çölə doğru əlavə eləyək. Bu qədər şey eləyəndən sonra da buradan show koda basıb kodumuzu götürə bilirsiniz. Tutaq ki, getsək, indi bunu desək. Box shadow. Tamam. Tamam. Səliqəli bir box shadow'umuz var. Buradan çox az. Bu da mənə polunu fərq yaradır əslində. Bunun lap gedib özünüzdə məsəl üçün müəyyən qədər color'ını görürsünüz box shadow. Görünür hal-hazırda. Ürəyib istəyən qədər məsələn color'ını biraz şey eləyə bilərsiniz. Tündləşdirə bilərsiniz. Buradan məsəl üçün baxın buradan opacity-ni görürsünüz. Opacity-ni biraz məsəl üçün yuxarı çəkin. Biraz daha tündləşsin. Gördünüz? Belə də box shadow'umuzu əlavə eləyə bilərsiniz. Tamam. İndi gələk digər pseudo klasslara. Başqa hansı pseudo klass tanıyırsınız? Hover. Hover bilirsiniz işlətməyi? Super. Yaxşı. Hover'ın 2 dənə işlənmə qaydası var. Biri, məsəl üçün, biz burada deyirik ki, buttonımıza hover olanda. Tamam. Ona əgər burada yazırıqsa, bu rahat idi. Yəni, gəlirdin, yazırdın ki, button, hover, bu qaydada yazırdın. Bir məsəl üçün, buna yazaq ki, bir də ki, burada bildirsək çox gözəl olur. Kart button içindəki buttona hover olanda, touch deyirəm ki, background color olsun. Qara. Tamam. Öz color olsun, ağ şəkildə. Hal-hazırda olur, olmur. Kart bottom'ın içindəki, düz yazmışıq, birinci ona baxaq. Kart bottom'ın içindəki, düzdürmü? Yazmışıq. Button'a hover olanda. Background color bundan tam da doğru yazmışıq. Niyə tutmur bəs? Gəl biraz da. Yox, ehtiyac yoxdur hələ ki. Gəl biraz da spesifikləşdirək. Gəl biraz da spesifikləşdirək. Yox, hal-hazırda bundan deyil. Çünki bəlkə gradiyentli deyə biz background color deyil də background yazsaq sadəcə. Hə, gradiyentimi saxlayır deyirsən. Çünki burada düz ola bilər. Baxaq. Düz.
Background color yox. Çünki background color sadəcə rəngini dəyişir. Bəli, background artıq buradakı linearda aradan qaldırır qradiyenti. Artıq buradakı importunda da ehtiyac yoxdur. Bu şəkildə tam şəkildə işləyir. Tamam, biz bunu verəndə işləyir. İndi burada müəyyən qədər bunun belə deyim, nə ilə işləməsi üçün, yavaş işləməsi üçün, səliqəli işləməsi üçün buna transition təyin edirik. Düzdürmü? Transition'ı hara təyin eləməliyik? Biz bura desən transition tutaq ki 0.5 saniyə ərzində işlə. Görürük ki transition buraya gələndə yenə getdi. Yaxşı. Sənə dəymirəm. Amma onun transition'ını butonun özünə verməlisən. Tamam. Deyilsiz əslində. Baxın, onu izah eləməlisən. Transition'ı əgər versəz buttonun hover'ın özünə, bu yalnız işləyəcək. Amma ki üzərinə hover olunan zaman işləyəcək. Çünki üzərinə hover olunan zaman demişsiniz ki, transition olsun. Əgər üzərindən çəkildikdə çox risk şəkildə məndə nə gedir? Transition gedir. Düzdürmü? Biz də bunu istəmirik. Ona görə bunu verməliyik biz birbaşa olaraq an elementə ki, transition olsun. Tamam. Artıq həm üstünə gələndə, həm gedəndə olmalıdır. Amma ki bunu easy out. Onu da bilirsiniz, maşallah. Tamam. Həm üstünə gələndə, həm gedəndə olmalıdır. Halbuki üstünə gedəndə olmur. Çünki bunu burada yazmışıq. Cardın içindəki button. O birisində nested CSS-də yazmışıq. Gəlin bunu bir dənə burada verək. Ondan sonra nesteddə sizə göstərim. İkisini bir-birinə qarışdırmayın. Tamam. Hal-hazırda götürür. Götürmür deyəsənə. Götürəcəkdən götürməz. Götürür. Durmurdu ki və ya? Yox. Bu üstünə gələndə hal-hazırda 0.5 saniyəyə gəlir. Bunun problemi hal-hazırda buradan qaynaqlanır. Bunu məsəl üçün tutaq ki, bu rəngdə eləsək. Hal-hazırda düzgün işləyir. Amma bizdə linear qradiyenti hal-hazırda birbaşa olaraq sildiyi üçün o çox babat problemdir. Bizdə bir background-u, bir də linear qradiyenti sildiyi üçün üstünə gələndə transition-ı dəyişir, amma arxaya qaydanda birbaşa olaraq vermir. Mən desəm ki, transition Sadəcə iz versək bəs. ol desəm və background-da da background color-a da tutaq ki. Yaxşı, belə desəm, bəs linear qradiyentlə təyin eləsəm, buna baxaq. Çünki birbaşa başqa propertiləri dəyişirik. Yəni, bir propertinin üstündə dəyişmirik. Desəm ki, sən linear qradiyent olaraq qara olursan elə bil. Belə. Bu şəkildə belə məncə çözərik problemi. Belə birbaşa alınır. Super. Transition verməmişsiniz çünki. Nə verməmişəm? Vermişsiniz. Yox, vermişsiniz. Vermişəm. Deməli, linear qradiyentimlə background-um adam şəklində düzəməlli işləmir. Bunu necə düzəldə bilərəm? Desəm ki, background. Tamam. Background üçün işlə, bu da demiş. Zaten alt-təyin eləyəndə hamısı üçün işləməlidir. Bura keçirsəm, sadəcə girişli işləyir bu. Yox. Deməli, linear qradiyentimlə bu problem yaradır. Necə həll eləyə bilərik, bilmirəm. Buton özünə aparanda elə yoxdur. Buton nə? Butonun özündə yazır transition. Bura. Bəli. Yox, bundan deyil. Yəni, ikisi də eyni tagdir hal-hazırda. Bizdə problem yaradan sadəcə bu şeydir, linear qradiyentdir. Yəni, linear qradiyentin olmasa, əslində çox gözəl şəkildə işləyir. Baxın. Tamam.
Həm gələndə, həm çıxanda, həm izim, həm out'um işləyir. Amma biz hal-hazırda linear qradiyenti birbaşa yığışdırıb onu başqa qradiyentə keçirdiyimiz üçün bu müəyyən qədər işləməməyə başlayır. Bir şey deyə bilərik, transition color. Elə. Transition color Transition colors from the meshes. Transition color deyə bir. Bunun içinə deyirsən ki, color yazaq o yerinə. Delay verseniz ya. Yox, delay ilə bağlı bir şey deyil. Delaylik bir şey deyil. Yəni delay olandan sonra da eyni qaydada işləyəcək. Bunu ID verə bilərik. ID ilə də deyə bilərik. Biz birbaşa qradiyenti dəyişdiyimiz üçün çıxır problem. Gəlin birbaşa soruşaq bunu. Çünki biz belə problemdən rastlaşmamışıq. Yəni soruşaq görək nə deyir. Maraqlıdır. Nəyək ki, deyək ki, mənim gradient transition götürmüş. Baxaq görə nə deyir? Background. Bunu elədik zaten. Düzdürmü? Yəni biz hoverdən sonra da background bir rəng yazaqsa. Hoverdan sonra yazmışıq. Bunu deyirsən? Çıxarsaq bəs. Yazmışıq. Hoverdən gradient elə bir yazmasaq. Bunu yazmasaq, sadəcə background yazsaq. O da çıxanda olmur zaten. Girişdə olur. Bayaq yoxladıq da bunu. Girişdə olur. Çıxanda promoy qayıdır. Yəni çıxanda yenə gradiyentimə qayıdır deyə yenə gradiyentdə problem yaradır. Sadəcə iz versək bəs. Yox. Yəni In-out yoxdur, sadəcə iz versək. yox, alınmayacaq. Ondan deyil. Bu deyir ki, birbaşa olaraq background. Tamam, mən elədim zaten bunu. Və bizdə alınmadı. Zaten belə demişdik bayaq. Yəni all demişiksə, əslində hamısını işləməli. Bu şəkildə işləmiş. Super uşaqlar. Başa düşdük ki, it wasn't work. Deyir background position verir. Tamam. Baxaq görək. Deyir background position verir. Size da verir valla. Və size da verir. Baxaq görək. Background size. Ancaq başı qaçdan. Ola bilər. Çox böyük ehtimalla ola bilər. Alınmasa statik rəflərin üzərindən gedərik. Heç olmaz. Baxaq görək bu da tuturmu? Zaten batına gradient verən birinci alarıq. Baxaq görək. Background Buraq bir dənə background position 100. Yox. Sən demiş başqasıdır. Bunun belə görünür uşaqlar probleminin həlli hələ ki yoxdur. Hələ ki yoxdur biz tapana qədər. Background image olaraq verir. Belə eləməyəcəm. Bu da artıq çox şeydir. Çox kitayski kod olur. Background image olaraq verməyib. Bunu gəlin background olaraq saxlayaq. Nəyi saxlayaq? Bunun rəngini elə məsəl üçün bu rəngdə saxlayaq. Bu hələlik. Liner gradienti body'yə verə bilərik. Belə. Hələlik linear gradienti saxlayaq. Hətta linear gradient adətən abo kimi body'yə və s. verilir. Biz indi vermişdik button. Deməli button verəndə button transition tutmuş. Bunu öyrənmiş olduq. Olsun. Biz də statik daha doğrusu şey verərik. Bu şəkildə. Burada gedib background position'a yox, birbaşa olaraq özünə. Belə all və yaxud heç nə yazmasanız da işləyəcək. Hamısına gedib verərsiniz. Bu gözəl şəkildə işləyəcək uşaqlar. Kursor pointer.
Kursor pointer gözəl olar. Elə bunu hələlik bura yazaq. Çünki onu keçirdəcək zaten yuxarı. İndi bunu aşağıda göstərməyimin səbəbi, indi bunu yuxarıda necə yazırıq məsələsi var. Tamam. Bunu aşağıda yazdıq. Tamam, bunu yazdıq. Bunu da bağlayıram. Mənim bəs buton before eləyib, ona da transition versək necə? Yəni ilkin состояниесində belə transition olsun da. Yox. O buton before özündən əvvəlki elementi axtaracaq. Özünün ilkin versiyasını tapmayacaq. Əməliyyat yerinə yetirilməmişdən əvvəl necə olduğunu etmir, o before ya da after. Tamam. Yəni toxunmadan öncə. Before ya da after elə bir pseudoklassdır ki, toxunmadan, yəni initialına görə eləmir. Özündən əvvəlki orada dayanan bir elementə görə eləyir. Sırf initial valuesuna görə eləmir. Ona görə tutmayacaq. O şəkildə. Bir də uşaqlar, mən bunun siz hansı versiyasını göstərmək istəyirəm. Nested CSS-də yazılan. Nested CSS-də hover necə yazılır? Bir dənə və işarəsi qoyuruq. Tamam, və işarəsi qoyuruq. Deyirik ki, nə? Bir dənə iki nöqtə. Hover qoyuruq ki, tamam, hover. Sənin üstünə hover eləyəndə olsun background color'ın qara. Qara. Tamam. Color'ın da olsun nə? Al. Gedək baxaq görək yallah işləyirmi? Tamam. Gözəl şəkildə işləyir. Ondan sonra transition'da təbii ki, ucu bura verməliyik. 0.5 saniyə. Izin alt və s. Ehtiyac yoxdur. Çünki zaten Apuref istəyir. Gözəl şəkildə işləyir. Yaxşı. İndi məsəl üçün pseudoklasslarında, məsələn, hover eləyəndə, məsəl üçün məndə rotate da var. Məsəl üçün hover'dan əlavə rotate də verilib. Məsələn, bunu fırlatmaq istəyirsiniz. Tutaq ki, gedim yenə deyim ki, kart topun içindəki i. Kart topun içindəki i-yə, tutaq ki, deyirəm, hover eləyəndə, bunun olsun rotate. Rotate bilirsiniz, bilmiş olarsınız, hover bilirsiniz. Döndərmək. Tamam. Bu olsun 360 yerində follansın. Tamam. 360 hazır heç nə görünməyəcək. Çünki 360 nədir? Fırlanıb yerinə qayıdır. Tamam. 160 görünəcək ki, 360 eləyim. Buna da müəyyən qədər transition verim ki, 1 saniyədə fırlan. Easy out. Bunu easy out. Buna qəşəng gedir. Oba! Çox da qəşəng görsənir. Tamam, gözəl şəkildə görüb fırlanır. Və bunu da biraz azalt 0.5 saniyə. Mən istəyirəm ki, amma məndə uşaqlar kartın üstünə gələndə bu fırlansın. Sırf bunun üstünə gələndə yox. Aydın oldu necə? Kartdakı i-yə dirəkdən. Üstündəki i-yə. Artıq bunu necə deyəcəyik? O kişi karta verirsən. Tamam. Artıq bunu məsəl üçün çöldə yazsaq belə deyərdik ki, karta artıq hover eləyəndə içindəki i, tamam, olsun. Düzdürmü? Bir də bunu spesifikləşdirin. Kart topun içindəki i. Aydın oldu. Karda hover eləyəndə kart topun içindəki i fırlansın. Bu çöldəki yazılışıdır. Bunu da saxlayıram burada. Tamam. Bir də var. Bunun nested CSS-lə yazılışı. Nested CSS-lə bunu necə yazarıq bilirsiniz? Gəlib yenə deyərəm ki, buradan hover-ı götürürəm. Artıq hara hover eləyəndə yazmalıyam? Nəyin içində yazmalıyam? Karta. Karta hover eləyəndə burada deməyəsiniz millət. Tamam. Kart bottom içindəki i, tutaq ki, desən ki, rotate nə bilim nə. Bu fikrimizi almayacaq. Aysu, alınmır zaten. Kart top mənim, kart bottom yazdınız. Kart top. Burada da bottom yazmışdım. Ha, yox. Ya, o düzdür. Alınacaq. Oo, alınır, super. Baxın. Hə, zaten düz yazmışıq. Bu belə də alınmalı. Kartın içində, kart topun içindəki super. Artıq baxıram. Üstünə gələndə səhv yazılışını göstərmək yerinə düz yazılışını yazın bir başlıca. Üstünə gələndə nə olur? Kart topun içində promo neynir? Kartın üstünə hover eləyəndə kart topun i-sini 360 eləyir. Bir də deyərəm ki, kartın özünə hover eləyəndə
bir dənə də məsəl üçün əməliyyat eləyə bilərik. Kardın özünə hover eləyəndə elə birbaşa kardın özünün skelini artır. Tutaq ki, elə nə qədər? 1.1. Tamam. Bu şəkildə. Bir də kardın özünə nə verərəm mən? Gedib deyərəm ki, sən transition 0.5 saniyə tutaq ki, desəm. Oba. Artıq gözəl şəkildə işləyir. İşə olub, baxın, hər bir şeyim işləyir. Aydın oldu uşaqlar. Skill verilmişkən transform da verirlər. Transform nə istəyirsən? Hara qalxmağı istəyirsən kardın? Adca yuxarı qalxa bilər məsələn. Azca yuxarı qalxa bilər, gözün üstə. Deyək ki, hover eləyəndə transform olsun. Amma ki, transform translate Y oxu boyunca. Nə qədər qalxsın deyərəm, 20 piksel bəs eləyər. Baxaram. Mənfi 20 piksel verim ki, yuxarı qalxsın. Tamam. Oba. Qəşəng görsənir. Məncə yaxşıdır. Düzdürmü? Qəşəng. Biraz rəhləri çox uyğunlaşdıramırıq. Çünki dizayner deyilik deyə belə yüksək. Bura məsəl üçün daha qəşəng rəhlər vermək olar. Sən nə vermək olar uşaqlar? Buranı qara eləsəydik. Yuxarı sarı vermək olardı. Sarıdan nəsə gradient. Sarı nə? Həqiqi. Buranı nə vermək olar? Bax, əsas yer buradır. Bura çox göy. Bura. Birisi qara. Batın. Deyir qırmızı. Göynə nə özünə. Biraz buna baxın. Etmin qırmızı. Ay Allah. Ha, öz batına ver deyə özdə gedir. Əməlim, Batın pink olan yerdə qırmızı nədir? Siz də danışırsınız, mən demirəm ki. Mənim, onu biraz deyək, yuxarıdan da sarılı gradient eləyək. Məsələn, gül kimi olacaq. Neyniyək? Cəb bunu bir dənə. Ağ təhər bir rəng versəm, necə Onu bir durursun? seçək. Çox açıq olur. Şit görsəndir. Məncə qəşəng oldu. Ona Gedək. da verək ağ rəngi. Hara verək ağ rəngi? Hə, yuxarı iylərinə. İylərimiz hanı? Bura. Background color. Color'ına da verək. Ağ. Ayda, məncə qəşəng oldu. İndi tutdu. Daha yaxşıdır. Yaxşı. İndi süper. Tamamdır. Aydın uşaqlar dərs. Bəli. Nəyi bildik? Navbarın gözəl şəkildə konteynerlə qurulmasını və hətta navbarın kiçiləndə belə konteynerinin olmasını. Görsünüzmü? Tamam. Artıq düz buradayıq və millət altdan scrollumuz demək olar ki, yoxdur. Tamam. Bura artıq Nokia ekranda deyil ha. Bura şeydir. Apple Watch bildiyin. Yəni bura qədər yoxdur. Scroll deyə bir şey. Görürsüz? Yəni çünki navbar elə yazmışıq ki, həm qıraqdan paddingi də qalır, həm ürəyimi istəyən qədər Maxivity də tutur və s. və s. Bunu da yana salmağı bildik, kalkı da bildik. Box Shadow'un generatorını da bildik, Gradient'in generatorını da bildik. Başqa nə öyrəndik? Başqa nə bildik? Başqa position, can sağlığı, hamısını option bildik. Deməli, CSS-in demək olar ki, ilkin mərhələsinin, ilkin də yox, CSS-in belə deyim, 70%-ni demək olar yeyib qurtarmışıq. Tamam. Çox bir şeyimiz qalmayıb. Görün belə necə görsün. Nə qalıb bir də? Eşitmədim. Grid olmalıydı səhv. Hə, grid. O heç. Grid qalıbdı, şey qalıb, Flexbox və s. qalıbdı. Onları da inşallah öyrənəcək. Bunu tam şəkildə sizdən belə mənim yazdığım kimi konteynerli, navbarlı, footerlı, orta hissəli bu şəkildə hoverlı, yəni ki, kartın üstünə gələndə bunun böyüməyi və s. Hətta bunun bir dənə də sizə şey deyəcəm, bunun burasında bir dənə bükərsiniz kartın üstünə hover eləyəndə. Belə bir taskım var idi məsəl üçün. Gedim ona baxım. Oradan tapşırıq verim sizə. Project Div Mentor. Div Mentor anı. Burada şey olmalıdır. Task JS yox, burada deyil. Burada deyil.
Oradan da bir dənə taskımı verim, sağollaşaq. Yes, buradaydı. Exam 1, exam 2. Böyük ihtimalla bu idi. Baxın bir dənə. Sol. Bir dənə də bunun bükülməyini görsünüz. Tamam. Burasını da bükərsiniz. Box shadow və s. də qəşəng. Aslında bunu da yaza bilərsiniz. Tamam. Burasının bükülməyini nə eləyərsiniz? Qıram. Border radiusuna. Qutardı getdi. Border radiusunun sadəcə bir tərəfini bükərsiniz. Bir tərəfini də bükmək üçün 4 dənə dəyər verərsiniz. Sadəcə birini bükərsiniz o qədər. Tamam. 4 dəyər digər 3-ə eyni olacaq. Bir dənə buradakı dəyəri bükərsiniz müəyyən qədər. O da ki, yenə dediyim kimi kardon üstünə hover eləyəndə. Və folderımızı, navbarımızı və s. də hazır eləyirsiniz. Bunun videosunda yükləyəcəm inşallah dərsdən sonra YouTube-a. Tamam. Taskları istəyirəm. Baxacam inşallah bir-bir bu konteynerlarınıza, ölçülərə diqqət eləyəcəm hamısını. Tamam uşaqlar. Hər şey aydın oldu. Suallar var hər hansı bir? Əla, süper. Onda sizlə sağollaşıram. Gələn görüşlərə qədər inşallah. Sağ olun. Sağ olun. Sağ olun.